qonağımız sevilən aktyor, istedadlı gənc Elşən Orucov olacaq. Hamı fəlakəti tanıyırdı və məni həyatda görən adam birinci sualdı ki, sən niyə beləsən? Başa sala bilmirdim ki, əslində mən beləyəm həyatda. Bizə sənət qurban tələb edir, o teatrdan başlayır əslində. Bizim işimiz ona baxanda çox rahatdır. 2 ədəd qoz, bərabər də 1 porsiyon yağa. Baş sponsor Zeytun Bağları, əsas sponsor Aysmed Klinikası. Sponsorlar Badamlı, Astara Çay və Astara Düyü.